Salam, axşamınız xeyir olsun, hörmətli izləyicilər. Sizə bugün Zabrat qəsəbəsində 118 saylı avtobus yoluna yaxın məsafədə yerləşən həyət evini təqdim eləmək istəyirəm. Ev tam olaraq 1.7 sotun içərisində tikilib, yerdən 8 daş kürsüdən. Evin həyəti tam etdaşlarından döşənilib, padvala və çardağa girişi qoyulub. Evin arxasına fırlanmaq üçün yeri də var. Qaz, su, ışıq daimidir. Hər bir şəraiti var. Bu evin giriş hissəsidir. Sağda evin zalı yerləşir. Kombi xəttləri çəkilib hazırdır. Bu üç evin mətbəxidir. 3 otaq 100 kvadratdan ibarət həyət evidir. Polları laklıdır, aboylar vurulub. Ev dört tərəfdən də qoşa daşından tikilib. Evin betonu, kəmər var. Qiyməti 55.000 manatdır. Bu isə sanuzeldir. Yeni təmirdən çıxmış evdir. Hazırda təmir tamamlanma işləri aparılır. Qiyməti 55.000. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Videomu sonunda izlediğiniz için teşekkür ederim.